Zahid Xəlil, Zeynal Abidin, ixtisarla. Elə bil ki, nəhəng bir təndiri başı üstünə çevirmişdilər. Göydən günəş şüaları əvəzinə nəhəng alov dilləri uzanırdı. Zeynal Abidinə elə gəlirdi ki, bu saat bir heybət mədənləri od tutub yanacaq və onu söndürmək üçün Xəzərin suyunu əndərsən də xeyir olmayacaq. Hər tərəfdə torpaq qapqara idi. Elə bil gecənin bir parçası Abşerona çökmüş, onu əbədi zülmətə çevirmək istəmişdi. Uzaqlarda görünən kiçik daxmalardan çıxıb harasa tələsən adamlar da qapqara idi və onları beləcə qaraldan neftdən ümid gözləyirdilər. Adamlar hər gün təzə bir xəbər sorağı ilə yuxudan ayılırdı. Elə bil Zeynal Abidinin özü də hər gün bir heybətdə şərikli aldığı bu torpaqdan neft çıxacağı ümidi ilə yaşayırdı. Səhərdən axşamacan quyunun içində əlləşir, amma bir şey çıxmırdı. Dünən şəriki çıxıb getdi. Bu yerdən heç su da çıxmaz, havayı özümüzə əziyyətə salmışıq. Zeynal Abidin borc pul tapıb şərikinin haqqını verdi. Onu yola saldı. İndi torpağa verdiyi pullar da, quyu qazmağa çəkdiyi xərç də, özünün əziyyəti də havayı gedirdi. Qulağını quyuya dirədi ki, görsün oradan bir hənərti gəlirmi? Amma oradan səs zad gəlmirdi. Zeynal Abidin qara bir daşın üstündə oturub, ötən günlərini yadına saldı. Atası Tağı kişi hələ 10 il əvvəl ona öz yanında işləməyi təklif eləmişdi. Gəl yanımda pinəçilik elə. Sağ olsun cəmaatı, bizi bir təhər dolandırar. Yox, ata, mən bənna olmaq istəyirəm. Əlim ayağım sağ, qolumda da gücüm. Nə üçün pinəçi olmalıyam? Atası Zeynal Abidinin tərsliyini bilirdi, dediyindən dönməyəcəkdi. Buna görə də dillənmədi. Anası anaxanım öləndən sonra atası evlənmişdi və təzə arvadından 5 uşağı olmuşdu. Kişinin vəziyyətinin ağırlığını Zeynal Abidin də başa düşürdü. Buna görə hələ 12 yaşı olanda tikintidə fəhlə işləməyə başladı. Palçıqla dolu ağır çanağı başında güclə aparırdı. Bir dəfə çanaq həddindən artıq ağır olduğu üçün Zeynal Abidinin ayaqları titrədi. Az qaldı ki, çanaq qarışıq yerə sərilsin. Dişlərini və dodaqlarını bir-birinə sıxıb bütün gücünü topladı və palçığı ustanın yanına apardı. Yaxşı ki, divar hələ alçaq idi. Bu ağırlıqda palçığı pilləkənlə çıxarmaq qətiyyə mümkün olmazdı. Düz 18 yaşına kimi o beləcə işlədi. Qəpik-qəpik yığdı. Birazdan bənna oldu. Hətta podrasçı memar keçdi. Xeyli pul əldə edəndən sonra bibi heybətdə yer aldı. Məqsədi də bu idi ki, bəlkə quyu fontan vura. Zeynal Abidin kasablığın daşını bir yolluq ata. Amma indi borcu xirtdəyinə çıxmışdı. Daha heç kəs ona nisiyə işləmək istəmirdi. Hamı çıxıb getmişdi. Bu boyda mavi göyün altında və qapqara torpağın üstündə bığ yeri təzəcə tərləyən Zeynal Abidin tək qalmışdı. Eybi yoxdu. Göydə Allah da təkdi deyə öz-özünə ürək-dirək verirdi. Zeynal Abidin külüng və belini götürüb yenə quyuya düşdü. Günəş isə torpağı mümkün qədər çox qızdırırdı ki, bəlkə bu cavan dediyindən dönsün. Lap nağıllarda olduğu kimi günlərin birində Zeynal Abidin quyunun dibində qeyri-adi bir səs eşitdi. Elə bil aşağıda torpağın altında qatarlar gedirdi. Bu gurultu getdikcə şiddətlənirdi. Zeynal Abidin başa düşdü ki, quyu tezliklə fontan vura bilər. Bir təhər quyudan çıxıb oradan uzaqlaşdı. Günəş batmaq üzrə idi. Son şualar Zeynal Abidinin həyəcandan rəngini dəyişmiş sifətində bərk vururdu. O isə gözlərini quyudan çəkmirdi. İndi bayaqki səs daha da bərkimişdi. Elə bil nəhəng bir qatar vağzala yaxınlaşırdı. Birazdan lap qatarın fitinə oxşayan səs eşidildi və qeyri-adi bir hadisə oldu. Zeynal Abidin ömründə fontan vuran quyu görməmişdi. Görmüşdü, amma o quyuları fontandan sonra görmüşdü. Nəhəng qara çayın ətrafı bastığını, yolu üzü necə qaraltdığını görmüşdü. Amma indi başqa bir mənzərə gördü. Əvvəlcə qapqara bir fontan göyün üzünə qədər qalxdı. Sonra Zeynal Abidini təpədən dırnağa qədər neftə qərq elədi. Daha sonra anlaşılmaz bir qarışıqlıq yarandı. Zeynal Abidin gözlərini tutmuş mazuddan güclə təmizləyib baxanda nəhəng bir qara çayın ona tərəf necə axdığını gördü. Bəli, onun quyusu fontan vurmuşdu. Belə anlarda adam bilmir, sevincindən ağlasın yoxsa gülsün. Zeynal Abidin key-key onu qucaqlayan çaya baxdı və neft onun dizinə çatanda başa düşdü ki, çayın içində boğulub ölə bilər. Yalnız bundan sonra oradan qaçıb özünü vaxtsız ölümün əlindən qurtardı. Bəli, 1873-cü ilin avqust ayında Başmaqçıoğlu Zeynal Abidinin quyusu fontan vurdu və cəmi 1-2 ildən sonra Zeynal Abidinin adının qabağına milyonçu sözünü də artırdılar. Oldu milyonçu Zeynal Abidin. Neft quyunun dibindən fontan vurandan sonra elə bil pul da fontan vurdu. Neft alanların arabaları gəldi. Pul sel kimi onun cibinə dolmağa başladı.
Zeynalabdin bu qədər pulu ömründə görməmişdi. Fikirləşdi ki, aha bu qədər pulu evdə saxlayıb sürtməyin nə mənası var? İlk dəfə bax bu evi tikdirdi. Evin girəcəyinə bir fikir verin. O zaman Bakıda tikilən evlərin heç biri buna bənzəməz. Tezliklə köhnə milyonçular əl-ayağa düşdülər. Oğul, bu boyda evi tikdirməkdə məqsədin nədir? Evdir də, tikdirirəm, deyə Zeynalabdin sakitcə dilləndi. Yoxdur, evin də bir ölçü biçisi olar. Bir balaca ailən üçün bu boyda evi tikdirməyin mən bilən mənası yoxdur. Hə, orasını unutdum deyim ki, Zeynalabdin Azərbaycan xalq ədəbiyyatının bilicisi idi. Hələ usta yanında şagird işləyəndə onu bütün çətinliklərdən xalq ədəbiyyatı qoruyub çıxartmışdı. Ən çətin vaxtlarında Zeynalabdin dözüm haqqında, xalqın igidliyi barədə ürəyində bayatı deyər, sonra daha da əzimlə işləyərdi. İndi də dilinə belə bir bayatı gəldi. Bu qala bizim qala, həmişə bizim qala. Tikmədim özüm qalam, tikdim ki, izim qala. Bu xalq hikmətinin mənasını hər milyonçu başa düşməz. Zeynalabdin deyirdi ki, yəni bu evi özüm üçün tikmirəm. Mən dünyadan köçəndən sonra xalqıma lazım olacaq. Bu haqlı imiş. İndi bu evdə Azərbaycan Tarixi Muzeyi yerləşir. Dünyanın hər yerindən gələn qonaqlar içəri girən kimi əvvəlcə heyrətlə bu gözəl binanın quruluşuna baxır, sonra ayaqlarına xüsusi ev ayaqqabıları geyinirlər ki, onun gözəl döşəməsini xarab eləməsinlər. İndi isə sənə qız məktəbinin tarixini danışım. Bu bina 1898-ci ildə tikilməyə başladı. 1900-cü ildə hazır oldu. Amma bu vaxtacan Zeynalabdin ziyarətə gedib hacı olmuşdu. Bakının 150 kilometrliyindən şollar su kəməri çəkdirmişdi. Çox-çox işlər görmüşdü və 3 dəfə qız məktəbi açmaq barədə yuxarılara müraciət eləmişdi. Amma İmperator 3-cü Aleksandr bu işə razılıq verməmişdi. Elə ki, 3-cü Aleksandr ömrünü sizə bağışladı və 2-ci Nikolay taxta çıxdı, Hacı Zeynalabdin Tağıyev fürsəti itirmədən Nikolayın arvadı Aleksandra Fyodorovnaya bahalı bir hədiyyə göndərdi. Bunun üstündən az bir vaxt keçəndən sonra Nikolaydan xahiş elədi ki, Bakıda qız məktəbi açmasına icazə versin. Onu da bildirdi ki, həmin məktəbə Aleksandra Fyodorovanın adı veriləcək. Bir özünüz düşünün bütün bunları. Bakı milyonçusu kimin üçün edirdi? Xalqın uşaqları üçün. O deyirdi ki, qoy Azərbaycan qızları elm oxusunlar. Sabah həm başqalarına öyrətsinlər, həm də evdə öz balalarını tərbiyə eləyə bilsinlər. Amma Nikolayın razılığından sonra məlum oldu ki, belə bir məktəbi açmaq elə də sən deyən asan deyil. Bakının köhnə dindarları, qoçular, Hacı Zeynalabdinin ayağını qazanlar küçələrə çıxıb, Vaveylə, Abrhəyamız, dinimiz əldən getdi deyə qışqırır, cəmaatı qəzəbləndirməyə çalışırdılar. Adətən dünyanı dərk edə bilməyən adamlar belə anda çox qəzəblənir, güclü bir qüvvəyə çevrilə bilir. Hacı vəziyyətin belə şəkil alacağını gözləmirdi. Fikirləşirdi ki, yəqin xalq bu işə sevinər. Amma tərsinə oldu. Qız məktəbinin taliyi tükdən asılı idi. Hacı ruhdan düşsəydi, hər şey batmışdı. Amma Hacı da dediyindən dönən adam deyildi. Üstəlik orasını da yaxşı bilirdi ki, məktəbi olmayan bir xalqın gələcəyi yoxdur. Xalqın gələcəyi naminə bu məktəb tikilməlidir. Onun nə qədər xərc aparacağını isə Hacı Zeynalabdin qətiyyən hesablamırdı. Onun bircə şüarı var idi. Mənim yerin altından çıxan pulum yerin üstünü bəzəməlidir. Qız məktəbinin tikintisi o zamanın qızıl pulu ilə 184 min manata başa gəldi. Sonra Hacı İstanbuldan, Məkkədən və Mədinədən, başqa dini mərkəzlərdən Bakıya adamlar dəvət elədi. Gələnlər gəldi. Gəlməyən din xadimləri yazılı iltimas göndərdilər ki, müsəlman qızları da oğlanlar kimi məktəbdə oxuya bilərlər. Bundan sonra düşmənlərin səsi batdı. Qoşuların xəncəri qınına, tapançası qoburuna girdi. Hərə öz evinə çəkildi. Və Hacının ən böyük arzularından biri olan qız məktəbi açıldı. Hənifə xanım Məlikova məktəbi müdürü təyin olundu. Hənifə xanım böyük alim və yazıçı Həsən bəy Zərdabinin həyat yoldaşı idi. Məktəbdə əvvəllər 58 nəfər qız oxuyurdu. Onlar burada pulsuz yeyib, içir, geyinirdilər. Məktəbin bütün xərcini Hacı çəkirdi. Sonra xərci biraz da artırdı. Məktəbi seminariyaya çevirdi. Dünyanın hər tərəfindən Bakıya gələn qonaqlar hökmən qız məktəbində olur, Hacının xalq maarifinə bu qədər can yandırmağına heyrət eləyirdilər. Bir dəfə İran şahı öz arvadı ilə bu məktəbə qonaq gəlir. Şah arvadı məktəbin şagirdlərinin hərəsinə qızıl boyunbağıya keçirilmiş bir onluq qızıl bağışlayır. Qızlar burada Tağıyevin atalıq qayğısı altında oxuyub təhsillərini başa vururlar. Əgər vaxtilə həmin qız məktəbi açılmasaydı, indi Azərbaycanda
bu qədər savadlı qadınlar olmazdı.